Qarabağın yenidən qurulması işlərində çalışmaq istəyənlər üçün imkanlar artırılıb. İşə götürənlər tərəfindən məşğulluq alt sisteminə təqdim edilən boş iş yerlərinin sayı çoxdur. Dövlət Məşğulluq Agentliyinin nümayəndəsi Vüqar İmanovun sözlərinə görə, işə götürənlər sistemə mütəmadi olaraq vakansiyalar daxil edirlər. İş təminatı isə məşğulluq alt sistemi vasitəsilə Dövlət Məşğulluq Agentliyi və Dost Agentliyi tərəfindən həyata keçirilir. Boş iş yerləri Cəbrayıl, Zəngilan, Füzuli istiqamətində daha çoxdur ki, həmin sahələrdə yenidən qurma bərpa işləri aparıldığından, həmin sahələrdə əsasən mühəndis, tikinti sahələri üzrə boş iş yerləri sayı əhəmiyyətli dərəcədə çoxdur. Bu gün hər bir halda hər bir vətəndaş məşğulluq sistemi qeydiyyatı olan şəxslər sosial.az portalı vasitəsilə daxil olaraq, şəxsi kabinetləri varsa birbaşa qeydiyyatdan keçmək şərt deyil, daxil olaraq həmin boş iş yerlərinə baxıb, əməklərlə, vəzifə tələblərlə tanış olub, həmin iş yerlərinə müraciət edə bilərlər. Qeydiyyatsız şəxslər isə mobil nömrə ilə qeydiyyatdan keçməklə və ya ərazi məşğulluq mərkəzlərinə müraciət etməklə vakansiyalarla tanış ola bilərlər. Təqdim edilən boş iş yerlərinin sayı artıq günü-gündən artmaqdadır. Ümumi olaraq belə deyərdim ki, məşğulluq alt sistemində 100-dən artıq boş iş yeri mövcuddur ki, təqdim edilən boş iş yerləri qeyd edilən vakansiyaların vəzifə funksiyalarından asılı olaraq minimum əmək miqdarından tutmuş 300, 500, 700 və 1500 AZN aralığında da əmək haqları dəyişilir. Qeyd edildi ki, vakansiyaların sayı artmaqda davam edəcək. İslam Əşrəfov, Nicat Haqverdiyev, Xəzər Xəbər.